Arkaya kesin, nasıl? Arkaya kesin. Kamuran arkasına kesin. Ey canım bir taçakta. Nüfusu memleketle. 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 Resulullah'a. Resulullah'a. Yaz dalak seçler, şartlı dalak seçler, şartlı dalak seçler. Ahmet olmaz. Sağ şey. Yapacağız. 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 Yapacağız
Allah korusun. Allah korusun. Allah korusun. Tövbe ki ne? Tövbe ki ne? Biraz sıkmış durun. Hayır Ruslan. O da kurmuş var. Ben sana geri sıkmam. Bir çattım geri durun. Bir metrede, bir metrede. Çok sıkılaşmayın. Şunları sana bir daha imkan yaradı. Ayşe. Beyler biraz arkalık durun. Biraz çeşin arkaya. Bir adım çeşin arkaya. Biraz arkaya. 30 ilde arkaya çeşin. Arka sıkılaşmasın kabuğa. Durun ya orada. Gelenler dursun orada. Da kabuğa çok gelmiyor. Orada değil de çığın değil. Arkaya değil de sıkılaşmasın. Hanım biraz arkaya çeşin. Fahiş edin. Fahiş edin. Biraz arkaya çeşin. Arka gelmesin. Arka dursun orada. Sıkılaşmayın beyler. Sağ ol. İstiklal bayramınız mübarek, aziz hemvetenler. Ali Bey, Ali Bey. Resulzade, Resulzade. Bugün biz Azerbaycanlılara məxsus olan en ömdə, en vacib, en müqəddəs bir bayramımızdır. İstiqlal bayramıdır, Cumhuriyet bayramıdır. Bayramınız mübarək olsun. Bizim qurucu babalarımız 104 il bundan önce dağınık bir araziden Rusya İmperiyası'nın uçgarlarından bir devlet yaradıp Azerbaycan adını koydular. O devlet 104 il bundan önce müstəqil devlet kimi yaranmasaydı, dünya tarafından tanınmasaydı, 91. ilde de biz müstəqilliyimizi bərpa eləyə bilməzdik. Bugünkü Azerbaycan da olmazdı. Ona göre bilmeliyik. Bugünkü yalanları boş verin. Azerbaycan devletinin kurucuları, banileri, Böyük Mehmet Emin Resulzade ve onun silahtaşlarıdır. Resulzade. Bugün onun günüdür. Onsuz da 70 il Sovet hakimiyeti bu adamın hakkını yiyip 29 ildir de aile hakimiyeti. Onun kurduğu devletin bütün sefasını çekenler ona nankörlük edirlər. Her fırsatta onu unutturmak istiyorlar. Onun hakkını yiyirlər, onu etraf etmək istəmirlər, bugün də ona qıskanırlar. Biz də hər yerdə, hər fürsətdə deyirik, Resulzade! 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 Resulzade bu cumhuriyetimizin tekçe ideya atası değildi. Hem de hayatıyla ailesini kurban vererek, bütün ömrünü kurban vererek biz Azerbaycanlılara bir simvol yaratmış şahsiyetti. Biz Azerbaycanlılara Azerbaycan için yaşamak ve Azerbaycan için ölmeyin numunesini yaratmış şahsiyetti. Ona göre de her yerde, her fırsatta Resulzade! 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 Her bir millet için
tarihinin istiqlal günü ve demokratiyaya kavuştuğu Respublika günü en önemli günlerdir. Ne mutlu bize ki bizim devletimiz ele yaralanda artık demokratiya kimi, cumhuriyet kimi yaranıb. Ona göre de bizim için istiqlal bayramı da, cumhuriyet bayramı da bugündür. Ve bizim için bu çok önemlidir ki bizim babalarımız Rusya imperiyası dağılan kimi bu torpaqlarda, bu vətənde məhz demokratik cumhuriyet qurub. İkinci dəfə Rusya imperiyası dağılanda da Azərbaycan xalqı yenə də demokratik cumhuriyet qurub. Üçüncü dəfə də Rusya imperiyası çöküş ərəfəsindədir. Azərbaycan xalqı üçüncü dəfə də respublikasını, demokratiyasını bərqərar eləyəcək. Aziz həmvətənlər, aziz həmvətənlər, 2 il çəkən pandemiyadan sonra, su istifadələrdən sonra biz bu qədər kütləvi şəkildə birinci dəfə toplaşırıq. Ona görə bir neçə başqa mesajlarım da var. Bugün dünyanın yenidən sınaq meydan olduğu, Azərbaycanın ərazi bütövlüyü, müstəqilliyi yenidən birileri tərəfindən şübhə alındığı bir məqamda mühüm hadisələr baş verir ətrafımızda. İlk növbədə 3 aydır ki qəhrəman Ukrayna xalqı həmin bu imperiya boyunduruğunu dağdaraq tək özünün yox, bütün keçmiş sovet xalqlarının azadlığı və demokratiyası üçün, istiqlalı üçün rəşadətli mübarizə aparır. Biz bu fürsətdən istifadə edib öz istiqlal günümüzdə qardaş Ukrayna xalqı ilə həmrəyliyimizi ifadə edirik. Yaşasın demokratik, müstəqil Ukrayna! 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 Azərbaycan birinci dəfədə müstəqil olanda onu ilk tanıyan qardaş Türkiyə oldu. İkinci dəfədə müstəqilliyini elan eləyən kimi onu dərhal tanıyan qardaş Türkiyə oldu. Biz 44 günlük savaş zamanı da yanımızda qardaş Türkiyəni gördük və bugün çox anlamlı bir hadisə baş verir. Bizlər üçün önəmli olan bugün də Azərbaycanın istiqlal günündə Türkiyə rəhbərliyi biz Azərbaycan xalqına bir mesaj verir. Türkiyə Cumhurbaşqanı ilə birlikdə Müdafiə Nazirləri, Müdafiə Naziri, Paşalar, Komutanlar, Aviasiyası, F-16'ları ilə bugün bu istiqlal günündə yanımızdadır. Dostlarımıza deyir ki, Azərbaycanın yanındayıq. Düşmənlərimizə də deyir ki, Azərbaycanın yanındayıq. Eşk olsun qardaş Türkiyəyə! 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 Aziz həmvətənlər, Cumhuriyet bizim üçün nəyə görə bu qədər əzizdir? Çünki Azərbaycan xalqı ədalət istəyir. Ədaləti Cumhuriyyətdə tapır. Azərbaycan xalqı bərabər imkanlar istəyir. Onu cumhuriyyətdə tapır. Azərbaycan xalqı istəyir ki, onun sərvətlərini talan etməsinlər. O sərvətlər bu millətin halal haqqıdır. O sərvətlər bu millətin arasında ədalətlə bölünsün. Onun üçün cumhuriyyət deyir. Onun üçün demokratiyidir. Azərbaycan xalqı dürüstlükdən yanadır. Azərbaycan xalqı öz hökumətini özü seçib, özü dəyişmək istəyir.
Ona göre cumhuriyet deyir. Ve ne mutlu bize ki bizim kurucu babalarımız 104 yıl bundan önce elə bir temel prinsipler bizim için yaradıblar ki bundan sonra da yüz iller ərzində biz həmin Rəsulzade yolu ilə, İstiqlal yolu ilə yürüyəcəyik və o yol deyir ki, Azərbaycan əbədiyyən müstəqil olacaq. Azərbaycan dünyanın demokratik xalqlarının Avropa ailəsinin tam hüquqlu üzvü olacaq. Azərbaycan ailə hakimiyyətinin əsarətindən qurtulacaq. Azərbaycan hür olacaq. Azərbaycan azad olacaq. Əziz həmvətənlər, bugün sevincimiz sevincə qorşulub. Bugün Salih Rüstəmli azadlıqdadır. Ondan əlavə daha 27 nəfər siyasi məhbus azadlıqdadır. 2 gün bundan qabaq əzizimiz Aqil Məhərrəmli azadlığa çıxıb, Paşa Umudov azadlığa çıxıb. Onları salamlayırıq buradan. Və hələ də məhbus həyatı yaşayan, hələ də Azərbaycanın haqqını qoruduğu üçün hələ də siyasi məhbus həyatı yaşayan yüzün üzərində soydaşımıza buradan səslənirik. Onları da unutmadıq, unutmayacaq. Hər fürsətdə siyasi məhbuslar üçün azadlıq haqlayacaq. Aziz həmvətənlər, Böyük Rəsulzadənin başlattığı 104 il davam edən bu mübarizə Azərbaycan uğrundadır. Azərbaycanın azad olması, demokratik olması, rifah dövləti uğrundadır bu mübarizə. Biz bu mübarizədə qalib gələcəyik. Çünki biz vətənimizi təməndasız sevirik. Biz vətənimizi təməndasız sevməyi Rəsulzadədən, Elçibəydən öyrənmişik. Ona görə də bu dava qalib gələcək. Ey Azərbaycan sevdalıları, ey Rəsulzadə sevdalıları, indi mən sizin hamınızı çağırıram ki, səsimizi o böyük öndərin səsinə qataq və birlikdə deyək, sən bizimsən, bizimsən, durdurca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey inşallah Azərbaycan! Bayramımız mübarək olsun. Sağ olun. Sağ olun. İlahi amin. Bir de yola çağında. Tamam. Yola çağında. Sen çek. Bu şekilde. Məhəmməd. Masajlar harada? Ay Məhəmməd. Sonda səhəcəyəcək. Ələqə səhəcəyəcək. Məhəmməd. Gəlsən, gəlsən, qabağa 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 g